Bugün Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunda vətəndaşlar üçün növbəti açıq qapı günü keçirilib. Görüşdə əvvəlcədən qeydiyyatdan keçmiş vətəndaşlar, həmçinin sahibkar və tələbələr iştirak edib. Əvvəlcə tədbir iştirakçılarına institutun fəaliyyət istiqamətləri, keyfiyyət göstəriciləri üzrə aparılan müayinə və analizlər barədə məlumat verilib. Qeyd olunub ki, qida təhlükəsizliyinin təmin edilməsində vətəndaşların aktiv iştirakını həyata keçirmək üçün onların maarifləndirilməsi vacibdir. Laboratoriyaların yerindəcə fəaliyyəti onlara nümayiş etdirilmişdir. Laboratoriyalar haqqında məlumat verilmişdir. Həm ölkəyə idxal olunan, həm ixrac olunan, həm də yerli istehsal proseslərində proses məhsullarının müayinəsi əyanə olaraq onlara göstərilmişdir. Azərbaycan Qida Təhlükəsizliyinin nəzdində 17 sınaq laboratoriyası fəaliyyət göstərir. Bunlardan həm qida təhlükəsizliyi, həm heyvan sağlamlığı, həm də bitki sağlamlığı istiqamətində fəaliyyət göstərən laboratoriyalar həm Bakıda, həm də regionlarda yerləşir. Daha sonra tədbir iştirakçıları laboratoriyalarda aparılan müayinələri əyani şəkildə yerindəcə müşahidə etdilər. Onlara Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin çağır mərkəzinə daxil olan vətəndaş müraciətləri, sahibkarlarla əməkdaşlıq, institutda aparılan elmi araşdırmalar, keçirilən təlimlər barədə məlumat verilib. Qeyd olunub ki, laboratoriyalarda yaradılan imkanlar əhalinin təhlükəsiz qida məhsulları ilə təmin edilməsi ilə yanaşı, qida məhsullarının ixrac imkanlarının genişlənməsinə də şərait yaradır. Hər bir istehlakçıya maraqlıdır ki, rəfdən götürülən məhsul necə müayinə edilir və bu müayinələrlə bağlı laboratoriyamıza çox sayılı suallar gəlir. Hansı analizlər aparılır, hansı göstəricilərə görə yoxlanılır bu məhsullar və necə yoxlanılır? Laboratoriyamızda mütəxəssislər beynəlxalq istinad metodlarından istifadə edərək keyfiyyət və təhlükəsizlik göstəriciləri analizlərini yerinə yetirirlər. Qeyd etmək istəyirəm ki, laboratoriyamız beynəlxalq ISO 17025 standartlarına uyğun olaraq təsis edilibdir. Hər bir qida məhsullarında laboratoriyamızda ən müasir cihazlarla toksikoloji, mikrobioloji, parazitoloji, molekulyar bioloji sınaqlar aparılır və fizikimyəvi sınaqlar aparılır. Virusoloji, bakterioloji, toksikoloji müayinələrin aparılması ilə əlaqədar bizə məlumat verdilər. Laboratoriyaların ayrı-ayrı gəzdiyi, gördüyü. Ən çox balın təyini, balın tərkibinin təyin olunması, süd məhsullarının tərkibinin təyin olunması ilə bağlı, yəni çox gözəl bizə məlumat verdilər. Görüş çərçivəsində laboratoriyaya baş çəkən tədbir iştirakçılarını maraqlandıran suallar ətraflı cavablandırılır.